Salam hörmətli izləyicilər. 4-cü mikrorayon. Belə bir gözəl parkın qarşısında 5 mərtəbəli binanın 4-cü mərtəbəsi, orta blok, girişdə belə bir sanitar qovşağı ayrı-ayrılıqda. Göründüyü kimi bu hamamı ev ümumi 2 otaqdan ibarətdir. Qonaq otağı skvaznoydu. Balkon çölə olanda balkon çölədir. Hal-hazırda evin içində kirayişin yaşayır. Evdə kirayişin yaşayır. Göründüyü kimi səliqəli belə bir evdir. Evin ilkin qiyməti 119 min nəzərdə tutulub, qiymətdə razılaşmaq olar. Təcili satılır, bu balkonudur, hamısı plastik pəncərələr. Evin içərisində görünən əşyalar hamısı evin içərisində qalacaq. Kirayə vermək üçün çox əlverişli bir yerdə. Parka, ostanovkaya yaxın məsafə, 240 nömrəli məktəbin yanında. Çıraq Əmlak kanalına abunə olun ki, hər hansı bir videolar yüklənəndə sizlərə çatsın. Alana da, satana da Allah xeyir versin. Başqa hər bir qiymətli evlərimiz var. İstənilən vaxt əlaqə saxlayarsınız. Həyət evi, bina evi, hər hansı biriniz sizlərdə də satışda o əmlak olsa bizə müraciət edə bilərsiniz. Qısa bir zamanda satışına köməklik göstərərik. Sağ olun, alana satana Allah xeyir versin. İstənilən vaxt əlaqə saxlayın, baxaq.